Bəli, böyük bəhmənli. İndi hələ bilmirik nədir. Cavanşir, söz səndə olduğuna görə əzizim, buyur, sözümü de, müraciətvi elə və ifa. Salam, axşamınız xeyir olsun, əziz və dəyərli tamaşaçılarımız, dəyərli müsvirəti, çox sağ olun, var olun. Əzxan məlim, çox sağ olun, təşəkkür edirəm sizə gəldiyi üçün. Çingiz müəllim, çox sağ olun. Siz sağ olun, siz sağ olun. Lahir rəhbəri İsa müəllimə təşəkkürümü bildirirəm. Dəyərli musiqiçilər, çox sağ olun, var olun. Dəyərli kolleji iştirakçıları, yarışma iştirakçıları, hər bizə uğurlar arz edirəm. Bugün bizə, çox sağ olun. Bugün bizə, mənə dəstək olan hər kəsə dərin təşəkkürümü bildirirəm. Mənim dəyərli dostlarım, qardaşlarım. Müəllimim, daim oğlu Abdülməllim, Yusuf qardaşım, Əfrayi qardaşım o gəlib buradadırlar. Çəkir, ora fikir ödəyir. Ona da baxacağım, ona da. İşığı yananda baxara. Bir musiqimiz gəlsin. Müraciət verəmirsən ki, hələ? Eləcək. Yəni, məni yalqız qoymayın. Mən... İnşallah qoymazlar. İnşallah, inşallah. Buyur, ifa gəlir. Gözəl ifa, gözəl ifa. Müəllim, qarşınıza baş əyirəm. Bu ifanın petratını siz vurmuşsunuz. Biz də sizlərdən bəhrələnmişik. Allah sizə ömür versin. Ustad, var olasınız. Ona görə deyiblər ki, zər qədrini zərqələn bilər. Nədəsə, Maşir, buyur əzizim, buyur. Müraciət verə, ifa səninlə gəlir. Təşəkkür edirəm, çox sağ olun, var olun bir daha. Efir qarşısında əyləşib, bizləri izləyənləri çox sağ olun. Dəyərli vaxtınızı ayırı bizlərə, bizləri dinləyirsiniz. Çalışacaq ki, sizlərin zövqünə uyğun mahnılar ifa edəcəyik. Mənə dəyərli qardaşlarım burada gəliblər, mənə dəstək edirlər. Mənə kim dəstək idi? Kim dəstək idi? Hər birinin qarşısında baş əyirəm, minnətdaram. Çox sağ olun, var olun. Təşəkkür edirəm hər birinə. Çox sağ olun. İfa.
Boynalanda kızar güneş. Boynalanda kızar güneş. Gül yanar seher seher. Gül yanar seher seher. Derken sana bulutlar. Derken sana bulutlar. Boyanar seher seher. Ne güzel bir bizim seher. Boyanar seher seher. Ne güzel bir bizim seher. Thank you.
ben Arzu. Gel, gel qadasın oğlum. Sözümü de, qorxma. Qorxma, qorxma deyinə, mən yanındayım. Təşəkkür edirəm bir daha. Mənə dəstək olan hər kəsə minnətdarlığımı bildirirəm. Yardımımın bütün kəndlərindən dəstək istəyirəm. Bütün qohumlardan, əmoğlanlarından, dayımdan, Nurla müəllimdən, Sönməz qardaşım dəstəkdir. Mənə hər kim dəstəkdir, hər birinə təşəkkürümü bildirirəm. Musiqisi yoldaşları mənə dəstəklədilər. Kimlərin zəhməti var, çox sağ olsun, var olsun. Bu oyundur. Təbii ki, təbii ki. Mən hər zaman demişəm, iki nəfərin biri udmalıdır, biri uduzmalıdır. Sonda bir nəfər qalır, bəli. Amma ki, bizə qalan da əsas udusaq da, əsas odur ki, ifalarımız edək ki, yəni biz xalqımıza gözəl ifa nümayiş etdirək. Təşəkkürlər dəyərli musiqiçilər, çox sağ olun. Sərvan bu... Səni yand verirəm əhdə peymana Etmə aşıqını kənar sevgini Thank you.
eller bağdı Hal-hazırda. Bəli, bizə yazan insanlar var. Əlimə Duyet gəlir. Jalə xanım, Sevinç xanım, siz də gəlin bura yanlarında, ərənin birinin yanında bir dəstək olun. Gözəl bir şov keçirək burada inşallah. Gəlin, qızlar gəlin bura zəhmət olmasa. Gözəl duyet gəlir bu cütlükdən. Ağladım mən səsiz gülə bilmədim
Thank you.